Her vaktiniz hayır olsun dostlar. Xahiş edirəm videoyu keçmədən bu videonu bəyənin və paylaşın ki daha çox insanlar bu videonu görə bilsin və həqiqətlərdən xəbərdar ola bilsin. Ekranda gördüyünüz şəxs Əvəz Hüseynquliyevdir. Əvəz Hüseynquliyev 95-ci ildən 2001-ci ilə qədər Abşeron Qubadlı rayon icra hakimiyyəti vəzifəsində işləmiş. 2001-ci ildə vəzifəsindən azad edilmişdir. 2002-ci ildən Zakir Fərəcov tərəfindən Sumqayıt şəhər torpaq alqı-satqı məntəqəsinin rəisi təyin olunmuş və o vəzifədə 2008-ci ilə qədər, 2000, üzr istəyirəm, 7-ci ilə qədər işləmişdir. Bu ekranda gördüyünüz şəxs Qubadlılar yaxşı tanıyır, Sumqayıtda olan insanlar bu insanı yaxşı tanıyır. Bu insan Qubadlı Şadlıq Sarayına və digər bu qəbildən olan restoranlara necə deyərlər, kırışalıq edən bir insan idi həmin vaxtlarda. Bir gün Zakir Fərəcov tərəfindən bu insana təklif olunur ki, Zaqatalada icra hakimiyyəti yeri boşdur, səni ora işə düzəldə bilərik. Adam razılaşır. Dəyəri isə 1 milyon 200 min manat olur. Bu baş verir 2007-2008-ci illərdə. Və Zakir Fərəcov dediyi sözdən dönərək, yəni dediyi sözü icra etməyərək bu insanın pulunun artıq Heydər Əliyev fonduna keçdiyini deyir. Və adam artıq deyir ki, sən Zaqatalaya icra başçısı təyin ola bilmərsən. Və bu insan o pulu kime verdiyini, Bəylər Əyübova verdiyini deyir. Əvəz Hüseynquliyev isə öz pulunu tələb etməyə devam edir və Zakir Fərəcova deyir, əgər siz mənim pulumu qaytarmasanız, mən müxalifəti və dünya ictimaiyyətini bu işə cəlb edəcəm. Zakir Fərəcov isə cavabında deyir ki, mən Ağbaşa deyərəm, Ağbaş sənə o pulu qaytarar. Günlərin bir günü Ağbaş, yəni Ağbaş deyəndə Azərbaycan xalqı bilir bu ləqəbdəki insanın adı nədir? Bəylər Əyübovdur. Bəylər Əyübovun, belə deyək ki, bu insanı cəzalandıracağını deyir Zakir Fərəcov və sonra Bəylər Əyübov işe düşür elbette ki. Beyler Eyüp bu işten özünüz bilirsiniz ki haberdar idi ve o 1 milyon 200 binin artık Heydər Əliyev fondunda olduğunu ve o adamın da artık Zaqatalaya icra başçısı gitmeyeceğini de bildirmiştir. Adam ise bunun cevabında pulunu ısrarla geri istirdi. Çünkü o aldığı pulların yani ora ödediği pulun bir kısmını Yusif adlı şahıstan almıştı. Yusif Cahangirov. Yani Qubadlı, keçmiş indiki de bilmirəm. Qubadlı restoranının, Sumqayıtda Qubadlı Şadlıq evinin sahibinden almıştı. Ve ona da icra hakimiyyətinin muavinliyini söz vermişti. Burada ne baş verirdi? Gəlin yakından tanış olaq. Deməli dostlar, bu Yusif deyilən şəxs Qubadlı rayonunun Qubadlı Şadlıq Sarayının sahibi pulun yarısını ödəmişdir. Və nə baş verdisə, əlbəttə ki bundan sonra baş verdi və Azərbaycanın Al Caponesi, yəni Bəylər Əyübovu, ən böyük cinayətkar general sayılan Bəylər Əyübov artıq öz işinə başlamışdı. Və necə deyərlər? Artıq Əvəz Hüseynquliyevin ölüm əmrini vermişdi. Və bunu icra edən 5 nəfər var idi. 5 maşın var idi daha doğrusu. Öz evində, bağ evində, qurd qapısındakı, Sumqayıtda qurd qapısında öz evində boynunun arxasından güllələnərək öldürülən və hələ də bu insanın özünü güllələdiyini deyirlər. Öldürülən Əvəz Hüseynquliyev 2008-ci ilin fevral ayının 5-də qətlə yetirilmişdir.
Ve bu emri veren ise Azerbaycan'ın Al Caponisiydi. Azerbaycan'ın Al Caponisi öz yakın qohumlarını, bacısı oğlu Robert adlı insanı da bu işe cəlb etmişdi. Ve artık bu iş 5 fevralda yekunlaşmıştı. 5 fevralda yekunlaşandan sonra ne baş verdiğini gelin biraz da yakından oturaq dinleyelim. Demek ki, öz bağ evinde qurd kapısında öldürülen Əvəz Hüseyin Quluyev artık dünyada yok idi. Ona göre de Yusif Cahangirov'un kardeşi Azer Cahangirov Sumqayıta polis reisi təyin olunmuştu. Artık Mehriban Əliyevanın atası Arif Paşayevin saxladığı arvadın saxladığı xanımın veyahut da evlendiği xanımın necə deyirsiniz deyin, kardeşi artık Qubadlı rayonunun icra hakimiyyətiydi. Ve Əvəz Hüseyin Quliyev artık hayatta yok idi. Bunun ölümünün əsl səbəbkarı kimi göstərilirdi Zakir Fərəcov və Bəylər Əyyubov. Deməli dostlar, bir insanın axırına Bəylər Əyyubovla Zakir Fərəcovun necə çıxdığını, 1 milyon 200 min insandan alaraq onu öldürdüklərini və məhv etdiklərini mən sizə danışdım. Ailələri 2008-ci ilin mart ayında nə qədər israr etsələr də Əvəz bəyin və yaxud da Əvəz Hüseyin Quliyevin qəbri açılsın, buna imkan verməmişdilər. Və baş prokurorluqdan Əvəz bəyin oğlu çağırılarak, deyən sən də atanın yanına getmək istəyirsən, sən bilmirsən mi bunun arxasında duran Sumqayıt icra başçısının və Bəylər Əyyubovun necə deyirlər, əlləri var bu işdə. Və dostlar, 1970-də dostlar, 1971-ci ildə 74-cü ilə qədər Sumqayıtda 20-ci mikrorayonda qalan, taxta evlərdə qalan bu Zakir Fərəcov necə oldu? İcra başçısı oldu. Necə oldu? Bələdiyyə seçildi. Əlbəttə ki, bunu mən sizə anladacağım. Qısa və konkret. Bəylər Əyyubovun xalası qızını alandan sonra bu artıq insan oldu. Yəni, bu dediyim nəzərdə Zakir Fərəcovu tuturam. Deməli, Qubadlının icra başçısının bacısı Arif Paşayev de ərdədir. Və yaxud da Arif Paşayev onu saxlayır. Ona göre o Qubadlının icra başçısıdır. Azər Cahangirov, Yusif Cahangirovun kardeşi, yəni Qubadlı Şadlıq Sarayının sahibinin kardeşi Sumqayıta polis rəisi təyin olunur. Və bunların hamısının arasındakı qohumluq, hamısının arasındakı işgüzarlıq, pul bölmə, oğurlama belə de yekunlaşır. Ona göre de bir insanın hayatını məhv eləmək üçün yalnızca Zakir Fərəcov kifayət edirdi. Bəyləri de bura qoşaraq Azərbaycanın Al Caponisini, Azərbaycanda quldurluq etdirən, Azərbaycanda insan ölümlərini, Azərbaycanda bütün olan hadisələrin başında duran Azərbaycanın Al Caponisi Ağbaş adlı generalı, Ağbaş ləqəbli generalı Bəylər Əyyubov idi. Və onun bacısı oğlu bu əmrləri yerinə yetirən Robert adlı şəxsdir. İndi görürsünüz mü Azərbaycanda baş verənləri? Görürsünüz mü ki, 1 milyon 200 minə görə 5-6 nəfər yığışdı, bir adamın qətlinə qərar verdi və onu öldürdü. Azərbaycanda hər şey belə olur. Bütün baş verənlər bu cürünə baş verir. Qanunsuzluq, oğurluq, bir-birinə atma, bir-birini öldürmə və ilaxır və s. və necə bilirsiniz belə. Bir insan məhv oldu, onun 1 milyon 200 minini yedilər. Hər kəsə baxdığınız üçün təşəkkür edirəm. Bu yalnızca tək Azərbaycanda deyil, bütün dünyada bilinməlidir.
Yani Əvəz Hüseynquluyevin ilk insan olaraq öz ov tüfənginlə boynunun arxasından özünü vuran ilk adam sayılırdı. Azərbaycanda və dünyada. Cinayətdən uzaq olun. Cinayətkarlardan uzaq olun ki, Azərbaycanda salamat qala biləsiniz. Sağ olun, salamat qalın.